Bu sözləri xalq artisti Acun Kazımova media nümayəndələrinə müraciətindən danışıb. Rəqqasə Fatimə Fətəliyevanın ad gününə qatılan müğənni Photoshop proqramlarından danışıb. Həmişə istəyirik gözəlliyimizdən yazasınız. Yaxşı ki, bu proqramlar var. Narahat olurduk ki, fotoda necə düşürük. Kazımova daha sonra sənət adamlarına üzünü tutaraq, ayağımıza atılan daşlardan saray tikmişik. Bu daşlara önəm verməyin sözlərin söyləyib. Özelliğimizden yazasınız. Özelliğimizden, artık kilolarımızdan, pis paltarımızdan. Yarışmıyor, yaraşmayan neyimizdense yazmayın. Başı da yazmayın. Ne istiyorsa o da yazın. Siz de nasıl yazmazsınız da.